bir dəqiqləşdirici sual. Azərbaycanda rapin sevilməsi üçün o ilk dəfə fundamentdə betonu kim töküb? Mən Azərbaycanda sırf rapi ilk eləyən bizim milli qəhrəmanımız Çingiz Mustafayevdir. Onu bilirəm. Ondan sonra Nağılbaz, Dəyirman, Dərya, Xose. Yəni bu adamların... Ən üzdə olan adları deyiliyindi. Bəli, bəli. Yəni mən bunları bilirəm. Yəni, amma ən sən düşünürsən ki, belə deyildi, ən ağır yükün altına kim girmişdi? Ən ağır yükün altına məncə... Birinci kim... Sən düşünürsən ki, o olmasaydı, hər şey bu cür olmazdı. O olmasaydı, hər şey bu cür olmazdı. Aldığım məlumatlara görə, çünki mən burada olmamışam, mən sadəcə olaraq bu barədə məlumatı olan rapperlərlə, yəni, belə deyək də, yaşda böyük olanlarla, təcrübəsi çox olanlarla maraqlanmışam. Həqiqətən də bunu bir nəfər yox, beş nəfərin dördü deyib ki, Nağılbazın çox böyük rolu olub.